burada taksi sürücüsü quldurların hücumuna məruz qalıb, iki nəfər onun maşınına əyləşərək istədikləri ünvana sürdürüb. Mənzil maşına çatanda isə quldurlar məqsədlərini həyata keçiriblər. Ona hədə-qorxu gələrək bıçaqla xəsarət yetiriblər, amma bununla da kifayətlənməyiblər. Sürətə baxaq. Yeməyənlərdən oturublar, sürdürüblər məni iki yarına. Hadisə 53 yaşlı İntiqam Ağayev paytaxtın Yasama rayonu arasında yaşayır. O metronun 20 yanvar stansiyasının yaxınlığında özünə məxsus 90SL602 dövlət nömrəli nişanlı Hyundai markalı şəxsi avtomobillə taksi sürücüsü kimi fəaliyyət göstərir. Ötən gecəsi İntiqam Ağayevin idarə etdiyi avtomobillə 20 yanvar dairəsində iki nəfər əyləşərək onları abşeron tayına at yalanlarına rəzə aparmalarını xahiş edib. Müştərilər maşına əyləşəndən sonra isə onlar deyilən ünvana yola düşür. At yalı kimi tanınan ədərcə çatanda isə müştərilər İntiqam Ağayevə zor tədbiq ediblər. Onun əl nahiyyəsinə bıçaqla xəsarət yetirən cinayəkarlar sürücüyə fiziki işgəncə verərək əl qolunu bağlayıb avtomobili yük yerinə qoyublar. Qoyun maşında vurdu, benimkini şeyləndi, bıçağın yanında əlimi belə elədi. Qarmağım kəsildi, sonra birisi yumruq vurdu, yəni düşdü aşağı ki, mən qaçım. Orada da yerdə də döydülər, sonra da götürdülər. Qoydular maşını bağışını apardılar, əlimiz qoşdadılar, apardılar. Fikirləri maşını aparmaq olub, yəni bunu mən döyüblər, atımlar qırağa ki, maşını rahat götürsün, yəni başqa cür. Bundan sonra avtomobili sükanan xəstəni keçən cinayəkarlar sürücünün yoldan bir qədər kənara ataraq maşınla birlikdə hadisə ilə uzaqlaşırlar. İntiqam Ağayev yaxınlığından keçən yük maşınlarının köməkliyi ilə hadisə barədə polislərə valide üzvlərinə məlumat verə bilib. Güclə bəlayla gəlib çıxmışam. Yol kənarına gördüm, kamazlar gedir. Bunların birini əlinədim ki, heç olmasa xəbər versinlər. O da sağ olsun yüzü kezden gelirdi. Ondan sonra yeni polisler geldi. Qeyd edək ki, İntiqam Ağayevin qaçırılan avtomobilində 2 ədəd mobil telefonu və şəxsi sənədləri də olub. Hadisədən sonra Abşeron rayon polis idarəsinin əməkdaşları zərər çəkənin izahatını alıblar. Hazırda İntiqam Ağayevə ağır bədən xəsarət yetirməklə onun avtomobilini qaçıran şəxslərin axtarışları davam etdirilir. Qeyd edək ki, zərər çəkənə məxsus ağ rəngli 90SL602 dövlət qeydiyyat nişanlı Hyundai Elantra marka avtomobili görən şəxslərdən Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə və Abşeron rayon polis idarəsinə məlumat vermələri xahiş olunur.